Hər vaxtınız xeyir olsun. Mən bu gün hazırladığım bulka çörəklərinin içərisində jolyenin hazırlanma qaydasını sizlərlə də bölüşmək istəyirəm. Xanımlar, inandırım sizi çox ləzzətlidir. Çox yüngül bir qəlyanaltıdır. Uşaqlarınız da sevərək bunu yeyəcəklər. Jolyeni hazırlamaq üçün bizə lazım olan ərzaqlar 400 qram toyuğun döş ətinə kub şəklində xırda-xırda doğramışam. 400 qram şampinyon göbələyini də qabığını soyub bu qayda ilə xırda-xırda doğrayıram. Toyuğun döş ətini tavaya əlavə edirəm. Tavada biraz qovururam. Sonra isə üzərinə göbələyi əlavə edəcəyim. Budur, göbələyi də üzərinə əlavə edirəm. Göbələyin suyu tam çəkildikdən sonra üzərinə qaymaq əlavə edəcəyim. Göbələyin suyu tam çəkilməlidir. Zövqə görə duzunu, istiotunu vururam. Göbələyin suyu çəkilənə qədər mən də bulkaları hazırlayıram. Bulkanı bu qayda ilə kəsib içərisini oyub çıxardıram. Hamısını eyni qayda ilə içərisini çıxartdım. Budur, artıq göbələyin suyu da çəkilir. Üzərinə qaymağını əlavə edirəm. 20%-lik qaymaqdır. Bütün supermarketlərdən əldə edə bilərsiniz. İsrafçılıq etmirik. Çörəyin içərisindən çıxan ovuntunu da göbələklə ətin içərisinə əlavə edib qarışdırıram. Budur, artıq hazırdır. Jülyeni çörəyin içərisinə doldururam. Altı bulkadan istifadə etdim. Bulkanı artırıb azaldada bilərsiniz. İndi isə üzərinə pendir əlavə edirəm. Əvvəlcədən isidilmiş sobada 10 dəqiqə pendir əriyənə qədər sobada saxlayıb çıxardıram. Budur, hazırdır.
Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox sevinərəm. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Göz haqqınızı halal edin. Hələlik. Hazırlayan hər kəsə də nuş olsun.